uşaqlıqdan çiyinlərində məsuliyyət olub. Dahi sənətkarın qızı olmaq, sonradan sənətkarla ailə qurmaq o qədər də asan deyil. Deyir ki, bu məsuliyyəti hər zaman dərk edib. Geyimində, davranışında, yaşayış tərzində atasının qızı olduğunu unutmayıb. Bugünkü qonağımız Azərbaycan muğam sənətinin korifeyi Xan Şuşinskinin qızı, Xan Şuşinski fondunun rəhbəri Bəyim xanım Birziyevadır. Atasının həsrətlə gözlədiyi övladı olub. 57 yaşında atasına atalıq hissini yaşadıb. Qəhrəmanımızın uşaqlığı dahi insanların əhatəsində keçib. Bugün adları tarixə düşən insanlarla təmasda olmuşam. Uşaqlıqdan gözümü açandan musiqi içində böyüdüm. Elə bir gün yox idi ki, bizim evimizdə musiqi səsi gəlməsin. Demək olar ki, Azərbaycan Dövlət Filarmoniyasında böyümüşəm. Atamla küçədə gedəndə insanlar az qala onun qarşısında baş əyirdilər. Çox böyük hörmətlə, sevgi ilə görüşərdilər. Qəhrəmanımız istər məktəbdə, istərsə də universitetdə atasının adına layiq övlad olmaq üçün çalışıb. Xəzərin sahilində qonaq olan qəhrəmanımız gələcək gənclərindir. Onların çiyinlərində böyük məsuliyyət var. Bizim beynimizə, qanımıza, canımıza hopan mahnılarımız var. Onları araşdırsınlar və ən əsası vətəni sevsinlər deyərək öz dəyərli fikirlərini bizimlə bölüşdü. Bu maraqlı söhbəti sizə təqdim edirik. Sözün, ruhun, musiqinin və təbiətin vəhdətində hər birinizi xoş gördük, əzizlərimiz. Əziz bizi izləyənlər, əziz bizi gözləyənlər. Lider televiziyasında Xəzərin sahilində verilişindəyik və bugün bu gözəl bir gündə, təbiətin həmahəngliyində, Xəzərin qoynunda çox dəyərli bir insanla çox dəyərli bir mövzunu müzakirə edəcəyik. Əslində, mövzu deməzdik. Biz insani dəyərləri, ruhun vəhdətini və keçmişlə gələcəyin bugündə təhlilini edəcəyik. Bugün isə qonağımız Xan Şuşinskinin qızı və Xan Şuşinski fondunun rəhbəri Bəyim xanım Cavanşirova Verdiyeva bizim Xəzərin sahilində bizə qonaqdır. İnanın səmimiyyətimə, mən Bəyim xanım xanıma dinləyəndə, ona qulaq asanda hər zaman düşünmüşəm ki, gözəl nitqi, səlis fikir söyləmə məharəti və xoş siması var. Sual etdim ki, nə əcəb indiyənə qədər televiziya sahəsində çalışmamısınız və xatırladım ki, heç Bəyim xanım xanımın musiqi təhsili belə yoxdur. Evet. Demək ki, bu sizə, bu təbiətin fitrətdən istedadıdır. Hər vaxtınız xeyir olsun. Salamlayıram sizi, mənim əzizim Fəxriyə xanım. Mən hər zaman sizin verilişinizə sevə-sevə baxıram. Çox gözəl qonaqlarınız olur və belə verilişlərinizdə sizə uğurlar diləyirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm ki, siz məni dəvət eləmişsiniz verilişinizə. Çox sevə-sevə gəlmişəm sizin verilişinizə. Bəyim xanım, bu veriliş qonağı ilə gözəldir. Bu veriliş qonağın ruhu ilə gözəldir. Onların söhbətləri ilə gözəldir və hər zaman sizdən sirayət edən, siz ziyalılardan, siz dəyərli sənətkarlardan sirayət edən ruhla Xəzərin ruhu qarışır bir-birinə və bu da tamaşaçılara ecazkar, möcüzəvi bir anlar bəxş edir. Bunu təvazikarlıqdan uzaq da olsa, yəqin ki, bu belədir deyə tamaşaçılarımıza xitab edirəm. Ona görə sizi kimi ziyalılar var olsun və biz Xəzərin qoynundayıq, Xəzərin sahilində. Qoynunda çox gözəl bir insanı, onun şəxsiyyətini, onun simasında sizin müəyyən insani dəyərlərinizi təhlil edəcəyik. Amma mən Xəzərdən başlamasam, Xəzərim məndən inciyər. Bilirəm ki, Bakıda doğulmuşsunuz və təbii ki, Xəzər sizinlə ruh ikizidir. Amma hansı hallarda, bax bugün Xəzər bir balaca meyxoşdur, hansı hallarda Xəzərin qoynuna siz təpinirsiniz, gedirsiniz? Bu veriliş çox gözəl bir məkanda çəkilir. Mən təbii ki, Bakıda doğulmuşam, Bakını çox sevirəm. Dünyanın demək olar ki, 30-dan çox ölkəsində olmuşam. Hara gedirəmsə gedim, mən Bakıya qayıtmaq istəyirəm. Bu şəhər məni çəkir, bu şəhər mənə çox doğmadır. Və hər bir gözəl şəhərin, deməli, hər bir şəhər demək, dəniz kənarında olmur. Bakının bir gözəlliyidir. Mən dənizi çox sevirəm. Hər bir halda Xəzər gözəldir. Təlatümlü vaxtında, dalğalı vaxtında, sakit vaxtında. Mən hər zaman Xəzərin sahilində belə seyrə dalmağı, Xəzəri seyrə dalmağı çox sevirəm.
Bəyim xanım, siz Xan Şuşinskinin qızısınız. Bilirsiniz bu nə deməkdir? Bu bütün titulların ən alisidir. Bu mövqeyin ən zirvədə ola biləcəyi bir andır. Yəni bax bu titulu daşımaq və onun fonunda ondan sonra bu fəaliyyəti davam etdirmək həqiqətən çox təqdirə layiqdir. Və mən istərdim ki, bax elə siz bu keçidi, bu həyatı dərk edər etməz, yaşadığınız bu anları geniş şəkildə bax bizə və tamaşaçılarımıza canlı şahid olaraq əxz eləyəsiniz. Əvvəla onu deyim ki, Xan Şuşinskinin qızı olmaq çox məsuliyyətli bir işdir. Biz uşaqlıqdan bunu dərk eləmişik, hələ uşaq olandan hər zaman mənim əlimdən tutub harasa aparanda, yol boyu insanların onun qarşısında sanki təvazükarlıqdan uzaq da olsa, sanki səcdə edirdilər, salam vermirdilər, heyranlıqla baxırdılar kənardan. Mən uşaqlıq, demək, uşaq olmağıma baxmayaraq, mən çox qürurlanırdım bundan. Hiss eləyirdim ki, mən dahi bir şəxsiyyətin evladıyam. O, öz hərəkəti ilə, öz danışığı ilə, öz sənəti ilə sözün demiş bir insan idi. Sözün əsl mənasında şəxsiyyət idi. Bəli. Yəni, əgər sənətkar xasiyyəti ilə, əməlləri ilə sənət bir yerdə birləşirsə, insan şəxsiyyət olur. Ya, ona görə də bu tarixdə qalan bir şəxsiyyətin evladı kimi mən hər zaman bununla qürurlanmışam. 1958-ci ildə, avqust ayının 5-də Bakı şəhərində dahi muğam ustadı Xan Şuşinskinin ailəsində göz açmışam. Anadan olduğum vaxtdan, deməli, bayaq bir söhbət eləyəndə dedik, musiqi təhsilinin olmamasına baxmayaraq, yəni bu elə bir dahilərin ətrafında böyümüşəm ki, yəni mən təhsil almasam da, rəhmətli İlhamə Quliyevanın bir sözü var idi. Deyirdi, mənim sənət akademiyam evimiz idi. Bəli. Bəli. Deməli, 1959-cu ildə atam Moskvada, deməli, Azərbaycan mədəniyyəti 10 günlüyündə olarkən, mən atamı televizorda görmüşəm və televizora yaxınlaşıb göstərmişəm ki, bax, dədə. Bəli, dilim ilk dəfə onda açılıb. Həm də siz çox uzun müddətli gözlənilən övlad olmuşsunuz, bu bəli, da var. Bəli, uzun illərdən sonra gözlənilən övlad olmuşam və mənə anasının adını qoyub, biz 4 uşaq olmuşuq ümumiyyətlə. Sanki məni elə bil ki, anasının adını qoymuşdu ona görəmi, yoxsa ilk evladıydım ona görəmi, məni bir ayrı cürə sevirdi. Yəni, bizim atabala aramızda olan sevgi bir başqa cürə idi. Və atama xəbər gedir Moskvaya ki, bəyəm xanımın dili açıldı, sənə dədə dedi. O, Moskvadan qayıdan kimi Ay Qəşək Ceyran mahnısını mənə bəstələyir. Onun nəqarəti belədir ki, danış dilinə qurban bala, başda telinə qurban bala. Deməli, bu mahnını indi də inanırsınız, kim oxuyur, oxusun, mən çox köyrəlirəm. Və ağlım kəsəndən evimizdə böyük dahi şəxsiyyətləri görmüşəm. Fikrət Əmirovu görmüşəm, Qurban Pirimovu, Seyid Şuşinskini görmüşəm. Yavər Kələntərli, Həqiqət Rızayeva, Əbülfət Əliyev, Şövkət Ələkbərova, Sara Qədimova, Bəhram Mansurov, Əmim Allahyar Cavanşurov və s. Bu siyahı uzana bilər. Yəni, bizim evimizdə elə bir gün olmayıb ki, bizim evimizdən musiqi səsi gəlməsin. Yəni, mənim qanıma, canıma hopub muğamlar, xalq musiqimiz. Hətta mən deyərdim ki, hər bir uşaq ana laylası ilə böyüyübdür, mən ata laylası ilə böyümüşəm. Hər axşam mənim başımı qoyardı dizinin üstünə, sığallaya-sığallaya. İnanırsınız, elə qədim el havaları, elə qədim türk havaları oxuyardı ki, mən indi fikirləşirəm ki, o mahnıları mən heç yerdən eşitmirəm. O dövrdə qadağan idi o mahnıların oxunması. Ancaq o mahnılar mənim canıma, qanıma hopubdu. Və təbii ki, atam mənim ad günlərimin birində mənə gözəl bir piyanin aldı, gətirdi. O dövrdə Cücələrin mahnısı, Qəmbər Hüseyninin Cücələrin mahnısı təzə-təzə, deməli, radio dalğalarında eşidilirdi. Açan kimi ilk dəfə Cücələrin mahnısını çaldım. Rayalda. Hə, bəli, məhəttəl qaldılar ki, bu uşaq heç bir musiqi təhsili almayıb, heç kəs öyrətməyib, bu necə çaldı bunu?
Yəni o qandan candan gəlir. Və paralel olaraq oxuyurdum. Yəni bizim evdə elə 4 uşaq olmuşuq, hamımızın səsimiz olubdu. Hətta əziz tamaşaçılarımız, bizim indi bu barədə danışacağıq. Bizim Bəyim xanım xanımın gözəl həyat yoldaşı Fikrət müəllim söylədi ki, bir Xəzərin sahilində oxudarsınız. Burada da bizi müşayiət edir. Fikrət müəllimi də salamlayırıq. Vaxtımız qalsa zümzümənizi bəlkə də eşidəcəyik. Amma buyurun, eşidirik sizi. Bəli. Və sizdə o səsin olması təbii ki, təcrübə bəli, deyil. Bəli, hamımızda var idi. Aha, yəni bizdə bizdə bacım, məndən sonraki bacım hal-hazırda konservatoriyada baş müəllimdir. Vokal sinifini bitirib Sona Aslanovanın. Kiçik bacım İncəsənət Universitetini bitirib. Qardaşım musiqi sahəsində olmasa da, iqtisadiyyatı qutarsa da gözəl səsi var. Bu təbiidir, o bizim canımızda, qanımızda var. Yəni, onun dəxli yoxdur ki, musiqi təhsilim olsa da, olmasa da, mən indi elə mahnılar var ki, valla qədim havalar var ki, onları çox sənətkarlarımız eşitməyiblər. Yəni, bunlar hamısı nəyə gedir? O evdə aldığım tərbiyədən və dahilərin əhatəsində böyümüşəm, onlardan eşitdiklərindən. Bəli, və valideyn nə zaman desə ki, bunu etmə, təbii ki, uşaq onu edəcək. Amma bəli, uşaq görsə ki, bunu etmək olmaz və bəli, o valideynin etməməyini gördüyü halda onu tərbiyə kimi özünə qəbul edəcək ki, siz də təbii ki, gördüklərinizlə aldığınız bax, o entuziazm, o istedad, o xatirələrin ağuşunda bax, bugün bir şəxsiyyət olaraq formalaşmağa səbəb olan birinci amildir. Və söylədiniz ki, sizin evinizə çox sayılı, bizim bəli, hər birinin adı xüsusi çəkilən bəli, akademiya olan dahi bəli, şəxsiyyətlər gəliblər. Bəli. Amma nə qəribədirsə, siz Qurban Pirimova baba demişsiniz. Bəli. Sizin bəli, babanız daha doğrusu bəli, Qurban Pirimov bəli, kimi Xanşinski, bax belə bir maraqlıdır. Niyə Qurban Pirimov? Demək olar ki, hər gün səhər-səhər atam durub Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında çalışırdı. Hər gün işə gedəndə məni də götürürdü özündən. Yəni bizdən bir küçə aşağıda dahi sənətkarımız Qurban Pirimov yaşayırdı. Bizdən bir küçə yuxarıda Süleyman Ələsgərov, Allah rəhmət eləsin, Bəhram Mansurov, əmim Allahyar Cavanşirov yaxın idik, qonşu idik. Və hər səhər onlar gələrdilər, bir yerdə gedərdik filarmoniya. Bayaq yuxarıda qeyd etdiyim kimi, yol boyu insanlar sanki səcdə edirdilər. O qədər belə dəyər verirdilər ki, sənətkarlara. Biz gedirdik filarmoniyaya, mən orada filarmoniyanın həyətində oynayırdım. Bunlar söhbət eləyirdilər. Bir dəfə gördüm, baxçı uşaqları gəlib ora. Onların içərisində biri bir qoca axsaqqal kişiyə yaxınlaşıb, baba dedi. Mən də uşaq olaraq fikirləşdim ki, bəs mənim babam hanı? Atama getdim, yaxınlaşdım ki, bəs mənim babam hanı? O uşağın babası var. Bir anda Qurban Pirimov yanında oturmuşdu. Dedi, sənin baban Qurban əmindir. Bəs bilmirsən? Dedim, nə yaxşı. Doğrudan da mən Qurban Pirimovdan baba nəvazişi görürdüm. Hər səhər gələndə gələrdi, alnımdan öpərdi, iki mənə şokolad gətirərdi, əlimdən tutardı, gedərdik. Yəni, hərdən fikirləşirəm ki, doğrudan da böyük dahilərin əhatəsində böyümək, tək musiqiçilər yox. Atam böyük dahi Səməd Vurğunla, sonra Məmməd Rahimlə, Süleyman Rüstəmlə, Mirzə İbrahimovla çox yaxın dostluğu var idi. Lətif Səfərovla yaxın dostluğu var idi. Yəni elə bir insanların əhatəsində böyümək özü elə böyük bir məktəbdir. Təbii və Bəyim xanım, bu ondan həm də irəli gəlir ki, Xan Şunskinin özü Pənahəli xanın kötücəsi Aslan ağanın oğluydu. Bəli. Və bunun özü də bir şəcəri olaraq böyük bir göstəricidir. Bəli. Bax, o dövrlər də Sovet dövründə ağalara, xanlara olan münasibət bir mənalı deyildi təbii ki. Və o dövrdə də şəxs olaraq formalaşmaq və müəyyən bir mövqeyini tuta bilməyin özü də çox çətin idi. Və bunun fonunda Xan Şunskinin öz mövqeyini qoruması və müəyyən mənada öz fəaliyyətini davam etdirməsi böyük bir iş idi. Bəli. Atam deməli 1747-ci ildə Qarabağ torpaqlarında Qarabağ xanlığının təməlini qoymuş böyük Pənahəli xan Cavanşirin kötücəsi Aslan ağa Cavanşirin oğludur. 1901-ci ildə Şuşa şəhərində anadan olub. Təbii ki, o dövrlərdə atam özü danışardı öz xatirələrində ki, atam Aslan ağa öz gözəl tar çalardı və tez-tez evlərində gözəl musiqi məclisləri keçirərdi. Zamanının tanınmış böyük sənətkarları, şairləri, yazarları,
sənətkarları yığılardılar, gözəl bir gecə keçirlərdi. Elə oradaca qəzəllər yazılardı, elə oradaca o mürəkkəbi qurumamış qəzəllərin üzərində deməli, ustadlar muğam oxuyardılar, mahnılar qoşub oxuyardılar. Patifon vasitəsilə şərqin böyük sənətkarlarının səslərinə qulaq asardılar. Bəlkə də elə atamda kiçik yaşlarından musiqiyə marağı elə həmin o gecələr demək, yaradıbdı. Atam danışardı ki, səsim o qədər güclü idi ki, evdə oxuyurdum, o vaxt qabları rəflərə düzərdilər. Sanki səsimin gücündən qablar, rəflərdəki qablar bir-birinə dəyib cingildəşərdi. Ona görə qaçırdım, çıxırdım ağac başında oxuyurdum, gedirdim cıdır düzündə oxuyurdum ki, ürəyimi boşaldım. Yəni, uşaq vaxtından atamın musiqiyə marağını görən babam Aslan ağa, o dövrdə Qarabağda çox böyük tanınmış Seygah İslam, İslam Abdullayev kimi böyük sənətkar olub, ondan xahiş eləyir ki, sən xana muğamın sirlərini öyrət. Və təbii ki, bu o dövrdə Sovet hökuməti qurulur, babam Aslan ağanın səsi alınır. Səs alınmaq o deməkdir ki, o heç yerdə işləyib fəaliyyət göstərə bilməzdi. Bütün mülkləri müsadirə olunur, kəndləri olur babamın Şuşa ətrafında, Şuşanın özündə nə qədər mülkləri olur. At ilxıları, dəyirmanları, hamısı əlindən alınır və o evdən çölə çıxa bilmir, ümumiyyətlə işləyə bilmir. Və anası, atamın anası Bəyim xanım bütün bu məşəqqətlərə dözə bilməyərək vəfat eləyir. Bunlar üç uşaq qalırlar və böyük də atam olur. O dövrdə atam danışırdı ki, Üzeyir bəy demək, mənə buyurdu ki, sən İtaliyada gedib təhsil almalısan, vokal təhsil almalısan. Və sən bununla da dünya şöhrətli bir sənətkar olarsan. Mən sevinə-sevinə evə gəldim, atama bildirdim ki, bəs məni İtaliyaya göndərmək istəyirlər. Atam xeyli fikrə getdikdən sonra dedi ki, görürsən ki, səsim alınıb, qocalmışam, anan rəhmətə gedib, üç körpə uşaq, sən getsən gəlib görərsən ki, mən bu dünyanı tərk eləmişəm. Bu səbəbdən də deyir, mən öz arzularımın qarşısına sədd qoydum, getmədim. Ancaq o, deməli, Qarabağda keçirilən gözəl bir musiqi gecələrinin birində İranın tanınmış böyük sənətkarı Əbülhəsən xan Azər İqbal Sultanın ifasında Kürdüşahnaz muğamına qulaq asır və orada hamı buyurur ki, İsfəndiyar, bəlkə sən də belə oxuyasan. Atam deyir ki, olar ki, bir də qulaq asım. İkinci dəfə qulaq asdıqdan sonra elə gözəl ifa edir ki, Kürdüşahnazı. Elə oradaca bütün deməli, qonaqlar bir nəfər kimi ustadlar deyirlər, bu gündən sonra sənin adın oldu xan. Soyadında Şuşinski. Sizin övladlarınızdan da səhv etməmsə kiçik qızınız davam etdirir musiqi sahəsini. Amma mən bu suala keçid almazdan öncə mən belə mərhələli, pilləli sual vermək istəyirəm. Siz fond yaratdınız və Xan Şuşinski fondu bu gündə də hüdudlardan kənarda yetərincə Azərbaycan musiqisini təmsil etmək üçün rəvac verən birinci amildir. Bax, bunun üçün öncəliklə sizi alqışlayırıq və təqdir edirik ki, onun adının fonunda Azərbaycan musiqisi, gənclərin bu mövzuda yəni, inkişaf etdirilməsi və müəyyən Azərbaycan həqiqətlərinin dünya hüdudlarında göstərilməsi. Bax, bu böyük bir işdir. Bəyim xanım, mən istərdim ki, bax, bu barədə siz geniş şəkildə danışasınız. Əvvəla onu demək istəyərdim ki, Xan Şuşinski şəxsiyyəti, Xan Şuşinski sənəti hər zaman dövlətimiz tərəfindən dəstəklənib, dəyərləndirilib, qiymətləndirilib. Mən bugün atamın dünyadan köç eləməsini hiss eləmirəm. Mən açıram radio dalğalarından atamın səsini eşidirəm. Televizorda açıram, atamı göstərirlər. Adına küçə qoyulub, barelyefi vurulub. Ulu öndərimiz hər zaman xan sənətini yüksək dəyərləndirir. Ən başlıca özəlliyi sizcə nə idi? Çünki o dövrdə bir sıra sənətkarlar var idi. İndinin özündə də bir sıra sənətkarlar var ki, hər bir sənətkarın özünə məxsusluğu var. Yəni, özünə məxsus tərzi var, boğazı var, kəşfi var, keçidi var və s. Hər biri də özünə məxsus bir müəllimdir, ustaddır. Amma Xan Şuşinskinin
parlaması, onun bir insan olaraq, bir şəxsiyyət olaraq, bir sənətkar olaraq ən birinci olmasına sizcə hansı xüsusiyyəti səbəb idi? Əsas onun, mən deyərdim ki, əl çatmaz sənəti, təvazökarlıqdan uzaq da olsa, yəni o səs Cabbar Qaryağdıoğlu deyib ki, bu səs məndən qabaq da olmuyub, məndən sonra da olmuyub. Çətin ağlım kəsər ki, dünyaya belə bir səs gələ. Hətta Moskvada olarkən və Bakıda da olarkən Bülbül, dahi Bülbül atama zəng eləyib ki, Moskvadan professorlar gəliblər, sənin səsini işitiblər, deyirlər, belə səs ola bilməz olsun insanda. Ola bilsin, o boğazına səs gücləndirici aparat qoyub, biz onun boğazına baxmaq istəyirik. Atam zarafatla deyib ki, gəlsinlər, baxsınlar. Yəni, o qədər səsi mikrofonsuz oxuyub bu insan ömrü boyu. Və bayaq dediyim kimi, sənətlə paralel olaraq insan şəxsiyyət olmalıdır. Bəli. Müdrikliyi, çox müdrik insan idi, çox az danışardı, çox fikirləşərdi. Bir hadisə baş verəndə atamı bir axsaqqal kimi qabağa salardılar. Yəni, sözü ötkəm, sözü keçən bir adam idi. Xalq içində sevgini, hörməti sənəti və şəxsiyyəti ilə qazanmışdı. Mən belə deyə bilərəm. Demək olar ki, deməli, o dövrlərdə ulu öndərimiz hər ay atamla telefon bağlantısı elətdirərdi və xeyli söhbət eləyərdilər, zarafat eləyərdilər. Bir haşiyə çıxmaq istəyirəm. 1976-cı ildə Mərkəzi Komitədən zəng gəldi və dedilər, o vaxt deyirdilər, yolda Şeydər Əliyev sizlə danışmaq istəyir. Atamla xeyli zarafatlaşdılar, söhbət elədilər. Sonra dedi ki, xan, səni mənzillə təmin eləmək istəyirəm. Neçənci mərtəbədən istəyirsən? Siz insanın böyüklüyünə baxın. Həm mənzil verir, həm mərtəbəni soruşur. Atamla zarafatla dedi ki, yoldaş Əliyev, mənim metro ilə, lift ilə, təyyarə ilə aram yoxdur. Ona görə aşağı olsa, yaxşı olar. Yəni, deməli, biz 76-cı ildə o mənzilə köçdük və gördüm, əşyalarımız daşınarkən gördüm, qapıda iki nəfər durub. Yaxınlaşdım ki, siz kimsiz? Dedilər ki, Mərkəzi Komitədən tapşırıq verilib ki, təcili olaraq Xanşuşinskinin telefonu çəkilsin, Heydər Əliyev onunla danışmaq istəyir. Və təcili telefon da çəkildi, atamla gözəl söhbət elədilər, xoş arzularını bildirdi və hər zaman xan sənəti dəyərləndirilibdir. 2011-ci ildə atam Xan Şuşinskinin anadan olmasının, bir az da geri getmək istəyirəm, 2001-ci ildə atamın anadan olmasının 100 illik tədbirlərinin keçirilməsi haqqında ulu öndərimiz sərəncam imzaladı. Sanki o, deməli, sərəncamdan sonra sanki müqamat bir az da dirçəldi. Bax, o, inanırsınız, elə bir yubiley tədbiri keçirildi ki, Azərbaycanda elə uşaq bağçası, elə sanatoriya, elə poliklinika qalmadı ki, orada yubiley keçirməsinlər. Ta fikirləşin ki, qohum əqrabada adam qalmırdı ki, deyək ki, siz gedin filan yerə sağ ol deyin, axırda tədbirin sonunda. Və o vəziyyət idi. 2011-ci ildə atam Xan Şuşinskinin anadan olmasının 110 illik yubiley tədbirləri ərəfəsində biz ailə üzvləri olaraq Xan Şuşinskinin adını daşıyan fondu təsis etdik, yaratdıq. Mənim həyat yoldaşım, Respublikanın xalq artisti Fikrət Verdiyev, mənim kiçik qızım, deməli, musiqi təhsili var və pedagoji fəaliyyətlə məşğuldur hal-hazırda Məryəm xanım, deməli, Hüseynova və mən. Bu fondu yaratdıq. Fond yarandığı ilk gündən Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə bir-birindən uğurlu, təvazükarlıqdan uzaq da olsa layihələrə imza atmağa başladıq. 2012-ci ildə ilk layihəmiz, deməli, biz Ədliyyə Nazirliyindən şəhadətnaməni noyabr ayının 29-unda aldıq 2011-ci ildə və 2012-ci ildən başlayaraq fəaliyyətə başladıq. 2012-ci ildə ilk layihəmiz Milli Musiqimizin Dünəni, Bugünü, Sabahı adı altında, deməli, ictimai televiziyada teledebat idi. Xalqımızın dəyərli sənətkarları Əli Baba Məmmədov, Ağaxan Abdullayev, Arif Babayev, Canəli Əkbərov, Mənsum İbrahimov, Ramiz Quliyev, Samir Cəfərov, həyat yoldaşım Fikrət Verdiyev və o dövrün istedadlı gəncləri. Çox gözəl bir tədbir oldu, sağ olsunlar, hamısı məni dəstəklədi. 2013-cü ildə, deməli, məktəbli gənclər arasında milli musiqiyə marağı artırmaq layihəmiz gerçəkləşdi. Həyat yoldaşım Fikrət Verdiyevin mənə yaxından dəstəyi ilə, demək olar, regionlarda
o qədər istedadlı gənclər tapdıq ki, doğrudan da bizim xalqımız çox istedadlı xalqdır. Bəli. Bəli. Tədbirlərimiz çox gözəl keçdi və sonda Beynəlxalq Muğam Mərkəzində hesabat konserti verildi. O qədər uşaqlar tapmışdıq ki, istedadlı. Hətta birinci, ikinci, üçüncü yerə 2-2 bölmüşdü uşaqları. Hə. Burada da yenə də dəyərli sənətkarlarımız hamısı münsiflər heyətində əyləşərək mənə dəstək oldular. Sonra biz Fransanın Lyon şəhərində, deməli, milli musiqimizin və musiqi alətlərimizin digər millətlərdən qorunması layihəsi çərçivəsində gözəl tədbirimiz keçirildi. İtaliyanın Milan şəhərində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin dünya ictimaiyyətinə çatdırılması layihəsi çox deməli, uğurla gerçəkləşdi. Təbii ki, gedəndə biz özümüzlə Qarabağ həqiqətlərini, Azərbaycanımız haqqında geniş məlumat yazılmış, ingilis dilində tərcümə olunmuş kitablar, broşurlar aparırıq. Orada gözəl sərgi təşkil edirik və gələn qonaqlara o kitabları, broşurları paylayırıq. Mən tərcüməçi vasitəsilə Qarabağ həqiqətləri haqqında geniş məlumat verirəm. Hətta orada deyirəm ki, siz də mənim kimi bir nümayəndə ermənilərdən çıxardın üzə ki, onun ulu babaları 2 əsr, 3 əsr bundan qabaq Qarabağ torpaqlarında yaxşıyıb yaratmış olsun. Və yaxud siz elə Qarabağı sevirsinizsə, siz də bizə Qarabağ şikəstəsi kimi bir dənə musiqi nümunəsi göstərin ki, o sizin sevginizdən yaranıb, dırnaq arası sevginizdən yaranıb, göstərin ki, Qarabağ şikəstəsi kimi 2 əsr, 3 əsr onun tarixi olsun. Yoxdur belə bir şeylər. Sonra biz, deməli, Budapeştdə tədbirimiz keçirildi. Xaricdə yaşayan azərbaycanlılar arasında, vətənpərvərlik mövzusunda, Avstriyanın Viyana şəhərində sonra, deməli, gözəl tədbirimiz keçdi, Könlüm keçir Qarabağdan adlı tədbirimiz keçirildi. Sonra Çexiyanın Praqa şəhərində Könlüm keçir Qarabağdan adlı tədbirimiz keçirildi. Sonra Londonda bu yaxınlarda yenə də Könlüm keçir Qarabağdan adlı tədbirimiz keçirildi. Bu tədbirlərdə deməli həmin ölkədə fəaliyyət göstərən Azərbaycan Respublikasının səfirləri, həmin ölkədə fəaliyyət göstərən digər ölkələrin səfirlərini, diplomatik korpusların nümayəndələrini bu tədbirlə dəvət edirlər. Yəni bu Qarabağ həqiqətlərini bilmək üçün həm də o tədbirdə biz paralel olaraq Azərbaycanın milli musiqisini göstəririk. Bəli, bəli. Bütün tədbirlərdə həyat yoldaşım, Respublikanın xalq artisti Fikrət Verdiyev, Tarda, Kəman ustası, bizim istedadlı gənclərimiz Ehtiram Hüseynov, Sevinç Sariyeva, sonra və digər sənətkarlar həm milli musiqimizi təqdim edirik, həm milli musiqi alətlərimizi təqdim edirik, həm Qarabağ həqiqətlərini göstəririk, həm də bir zamanlar Qarabağda yaşayıb yaratmış böyük ustadların yaratdıqları sənət nümunələrini göstəririk. Həm də siz bax bu tədbirləri həyata keçirəndə təbii ki, diasporadan azərbaycanlılar gəlir və s. iştirak edirlər. Amma bax həmin o ölkədə o ölkə vətəndaşlarının özlərinin marağı nə dərəcədə olurdu və onlar buna necə reaksiya verirdilər? Mən bir şeyə sevinirəm ki, bir vaxtlar biz deyəndə ki, Azərbaycan tanımırdılar. Bəli. Deyirdilər Rus. Bilmirdilər biz nəmi. Ancaq bugün Azərbaycan deyəndə görürəm onların sifətlərində, üzlərində, mimikasında bir dəyişiklik var, gözlərində bir sevinç var. Bizim maraq var, maraq ağızlarında var. Dad var. Mütləqdir ki, artıq heç olmasa 10 nəfərdən biri Azərbaycana gəlib və o bu günəşli, gözəl Bakımızda, bu Xəzərin sahilində gəzib hansısa bir təamlardan dadıb və gözü işartı ilə xatirələrini biz gedəndə bax, deməli, Azərbaycanın turizmi haqqında da broşurlar aparırıq. Orada yayırıq, Qarabağ həqiqətlərlə paralel olaraq. Bizim milli musiqi alətlərimizə, bizim musiqimizə, bizim Qarabağın tarixi haqqında məlumat veririk. Çox böyük maraqla baxırlar və bu işdə deməli, bizə yaxından yardım olan, bizim fondumuzun fəaliyyətinə təkan olan Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Şurasına və Mədəniyyət Nazirliyinə mən təşəkkürümü bildirirəm. Həmçinin, həm getdiyimiz ölkələrdəki, deməli, ölkələrdə Azərbaycanın səfirliklərinə, başda səfirlər olmaqla şəxsən özləri iştirak eləyirlər, yəni özləri çıxış eləyirlər, sözü mənə verirlər. Paralel olaraq biz Azərbaycanda da tədbirlər keçiririk. Biz, deməli, şəhidlərimizə həsr olunmuş, şəhidlərimizin xatirəsinə həsr olunmuş Lənkəran şəhərində, sonra Gəncə şəhərində, sonra Xaçmaz şəhərində çox gözəl tədbirlər keçirdik. Bu yaxınlarda isə, deməli, biz Londondan qayıtdıq və, deməli, Horadiz şəhərində
Cənab Prezidentimizin sərəncamı ilə Azərbaycanın dahi muğam ustadı Seyid Şunskinin anadan olmasının 130 illiyinə həsr olunmuş yubiley tədbirini çox təntənəli surətdə Horadizdə onun doğulub boya başa çatdığı vətənində keçirdik. Verilişdən əvvəl xeyli müzakirələrimiz oldu və mən sizin nitqinizdəki səlisliyə, fikrinizi ifadə eləmək məharətinə böyük bir heyranlıqla baxıram və alqışlayıram. Sizin baxmayaraq ki, musiqi təhsiliniz yoxdur və ixtisasınız ixtisasçı texnolog. Yəni, bax, belə bir ixtisasdır. Aşağı-yuxarı adiyyatı olmayan bir iş. Amma o qədər gözəl ifadə edirsiniz ki, və mən istərdim sizinlə bir insan kimi, bir həyat yoldaşı kimi, bir ana kimi, bir qadın kimi taleyinizə yazılan bu gözəl qisməti yaşayan xoşbəxt bir insan kimi və bunun da fonunda o açılan cığırı gözəl bir yol gedən insan kimi xarakterizə edək cəmiyyətdə musiqiyə marağı, xarakterizə edək bizim Fikrət müəllimin xidmətləri fonunda gənclərin bu milli musiqiyə marağını. Bəli. Siz çünki bax müxtəlif tədbirlər vasitəsilə, müxtəlif keçirilən müəyyən işlər vasitəsilə buna birbaşa cavab vermək iqtidarındasınız. Bəli. Nə dərəcədə qənaət bəxşdir? Mən çox xoşbəxt bir qadınam ki, əvvəla elə bir böyük sülalənin soyadının daşıyıcısıyam. İkincisi, elə bir dahi şəxsiyyətin evladıyam. Üçüncüsü, Fikrət Verdiyev kimi bir insanın həyat yoldaşıyam. Bilirsinizmi, Fikrət müəllimlə biz 1977-ci ildə mən atamla hökumət evinə getmişdik və orada təsadüfən Fikrət müəllimlə tanış olduq. Mən onu artıq tanıyırdım. Yəni, Fikrət müəllim vaxtı ilə sözün demiş, sənətdə sözün demiş bir insan idi. 1969-cu ildə hələ Azərbaycan Dövlət Konservatoriyasında Adil Gəranin sinfində ikinci kursda oxuyarkən Gəncədə Göygül ansamblını yaratmışdı. Yəni, mən hər zaman, hər yerdə deyirəm ki, deməli, regionlardan istedadlı gənclər hamısı Bakıya axın eləyir. Yəni, o təbii ki, burada təhsil alırlar və burada qalmaq istəyirlər. Burada daha tez tanınarlar nəinki Gəncədə. Ancaq bu ən çətin yolu seçdi və yarandığı ilk gündən bu kollektiv çox tez bir zamanda tanınmağa başladı və onun Fikrətin bu işini böyük üstadlar dəyərləndirdilər. Dahi Niyazi, Dahi Fikrət Əmirov, Şövkət Ələkbərova, Xan Şuşinski, Rübabə Muradova, Arif Babayev, Əlbaba Məmmədov. Bütün bu sənətkarlar Fikrətin sənətini çox dəyərləndirdilər. Birisi, sənətkar olmaqla paralel olaraq gərək deməli, rəhbərlik eləmək iqtidarında olasan. O, hər adam onu bacarmır. Yəni, bu insanda bu var. Və deməli, bizim elçiliyimizi də Şövkət xanım Ələkbərova elədi. Deməli, Fikrət müəllim gəldi, bizlə yaxınlaşdı, görüşdü. Və bizim evimizdə, deməli, hökumət evi ilə üzbəüz idi. Biz evə çatan kimi gördüm, telefon zəng gəlir. Telefonu dəstəyən qaldıranda gördüm Şövkət xanımdır. Mən də Şövkət xanımı özümə bibi bilirdim. Yəni, o qədər bizə yaxın idi ki, hansı xarici ölkəyə gedirdisə də bizə hədiyə də gətirirdi. Yəni, məni həmişə oxudardı, səsimə qulaq asardı, deyirdi, elə bilirəm, özüm oxuyuram. O qədər səsim mənim səsimə yaxındır ki. Yəni, biz çox yaxın idik. Elə bir kəlmə dedi ki, abala, bugün xanla kim getmişdi hökumət evinə? Dedim mən, orada durun, gəlirəm. O həmişə bizə gələn adamdır. Heç mənim ağlıma gəlmədi ki, nə üçün, elə belə gəlir. Qapıdan içəri girən kimi keçdi qonaq otağına, qapı bağlandı, atamla orada söhbət edirlər. Mən də çox hər şeyə maraqlı bir uşaqlıqdan elə olmuşam ki, görəm, niyə görə bu qapı bağlandı? Gördüm, bir kəlmə onu deyir ki, xan, Fikrət elə bir oğuldu ki, onun üzərində 10 mərtəbəli ev tikmək olar. Mən başımla cavab deyəm. Birə şübhələndim ki, bunlar nə danışırlar? Yəni, çox tez bir zamanda nişanımız oldu, deməli, ailə qurduq, çox gözəl, möhtəşəm toyumuz oldu və mən çox xoşbəxtəm ki, belə bir insanın həyat yoldaşıyam.
Yəni musiqiçi ilə ailə quranda, sənətkarla ailə quranda həyat yoldaşı bilməlidir ki, kimlə ailə qurur. Yəni hər zaman ona dəstək olmalıdır, onun yanında olmalıdır. Çox zamanlar mənə deyirlər ki, siz Fikrət müəllimi çox yanındasınız. Mən belə olmalıyam, bu mənim borcumdur. Və 3 evladımız var. Həm də ki, bəli, əziz tamaşaçılar, mən zəng edirəm, deyirəm ki, bəyim, xanım, sizi dəvət edirik biz bu verilişə. Xan Şuskin qızı kimi Azərbaycan milli musiqisindən danışaq, cəmiyyətdə musiqinin durumundan danışaq. Anındaca dedi ki, gəlin siz Fikrət müəllimi çağırın, onun deməyə sözü daha çoxdur. Bəli. Və bax, bu onun göstəricisidir ki, birbaşa, bilavasitə onun inkişafı üçün, onun varlığı üçün, onun tanıdılması üçün siz ilk olaraq onu önə çəkmək istədiniz. Bilirsiniz, onsuz da biz ailə quranda o sənətdə sözün demiş bir sənətkar idi, o tanınırdı. Bilirsiniz, onun mən bir həyat yoldaşı kimi deyil, bir sənətkar evladı kimi, sənət camiyəsində böyümüş bir insan kimi mən kənardan onun bu sənətdə çəkdiyi zəhməti görürəm və dəyərləndirirəm. Yeganə sənətkardır ki, sənəti boyunca 3 kollektiv yaradıb. Gəncə Filarmoniyasının yaranmasında onun müstəsna xidmətləri var. Danılmaz həqiqətdir bu. Yəni, regionlardan təmənnasız olaraq istedadlı gəncləri taparaq, onları bir sənətkar kimi puxtələşdirərək onlara sənət cığır açıb. Mən bütün bunların hamısını görmüşəm. Bəli. Yəni, indirin özündə də fondun yaranmasında, fondun deməli, fəaliyyətində Fikrət müəllimin mənə çox böyük dəstəyi var. İndi biz inşallah fikirləşirik ki, deməli, regionlardan istedadlı gəncləri tapaq, onları üzə çıxardaq. Bütün bunlar hamısı Fikrət müəllimin işidir. Yəqin ki, Fikrət müəllimində məhz bax, bayaq vurğuladığım, bayaq önə çəkdiyim sualda böyük bir rolu var ki, gənclərimizin bəli, önə çıxması, xüsusən regionda, bəli, bax, bu çox vacib şərtdir. Və nə təəssüf ki, bəzi məqamlarda müəyyən formada Bakıya axın bəli, bütün sahələrdə çoxalır, amma regionlarda fəaliyyət, regionlarda müəyyən sahələrdə inkişaf olarsa, bəli, nə gözəl ki, bu paylanmış formada stabillik qorunar, bəli, yəni ki, bərabərlik qorunar. Bəli. Musiqi aləmində də məhz Gəncə elə bir bölgədir ki, bəli, o çox şaxəli ətrafında bəli, çox yerləri, çox regionları özündə əxs etdirə bilir. Bilirsiniz, bayaq mən demək, cümləni başlayanda dedim ki, o dövrdə Fikrət müəllimin vaxtında, gəncliyi dövründə bütün regionlardan gənclər Bakıya axın eləyirdilər. Ancaq bugün dövlətimizin diqqət və qayğısı ilə demək olar ki, Azərbaycanın bütün regionlarında muğam mərkəzləri, filarmoniyalar, mədəniyyət mərkəzləri açılıb ki və dövlətin, cənab prezidentimizin və şəxsən Mehriban xanım Əliyevanın yaxından diqqət və qayğısı ilə sanki muğama, musiqiyə axın başlayıb. Bu nədəndir? Onlar baxıb görürlər ki, böyük ustadlara dövlət necə qayğı göstərir, dünyasını dəyişmiş ustad sənətkarların xatirələri necə yad olunur və bu muğam müsabiqələri, festivallar, deməli, istedadlı gənclərin üzə regionlardan gətirilib üzə çıxarılması, onların bir sənətkar kimi puxtələşməsi, bunlar hamısı dövlətimizin diqqət və qayğısı ilə yerinə yetirilir. Təbii ki, Gəncə Filarmoniyası yaradılanda inanırsınız ki, biz ikimiz axşam cənab prezidentimiz gələcəkdi Gəncəyə, biz Gəncədə idik. Filarmoniyanın təməlini qoymaq üçün hər yerdə yollar bağlı idi o əhatədə. Əlimdən tutdu, məni apardı, belə baxdı, gözləri doldu. Dedim, mən 69-cu ildə bax, bunu yaradanda bilirdim ki, cənab prezidentimiz, bax, bugün filarmoniyanı, onun sərəncamı ilə bu filarmoniya tikilir, həqiqətən də ulu öndərimizin davamçısıdır. 1969-cu ildə mən Göygül ansamblını yaratdım. 1977-ci ildə ulu öndərimiz Heydər Əliyev, Fikrət Verdiyevin zəhmətini yüksək dəyərləndirərək onun yaratdığı kollektivə dövlət mahnı və rəqs ansamblı statusu verdi və bugün cənab prezidentimiz İlham Əliyev Gəncədə o filarmoniyanı, demək olar ki, regionda analoqu olmayan filarmoniyanı tikdirib gəncəllərə ərmağan eləməklə bir daha təsdiq elədi ki, ulu öndərimizin uğurlu davamçısıdır. Biz bununla fəxr eləyirik. Mən bir haşiyə də çıxmaq istəyirəm. 1971-ci ildə atam Xan Şuşinski, Qurban Primovun dili ilə desək, Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında Fərhad kimi külünç çaldığı filarmoniyada anadan olmasının 70 illik yubiley tədbiri keçirilirdi.
Atam tədbirin sonunda özünün möhtəşəm Qarabağ şikəstəsini ifa edərək, üzünü tamaşaçılara tutaraq dedi: "Əzizlərim, mən uzun illər Azərbaycan xalqının milli mənəvi sərvəti olan muğamlarımızı, xalq musiqimizi yad əllərdən, yad nəfəslərdən qoruyaraq, zamanın süzgəcindən keçirərək, indi də estafeti verirəm gənclərə. Sizdən bir təvəqqəm var, qoruyun muğamatı. Bugün mən çox qürurla deyə bilərəm ki, ruhun şad olsun ata, bugün doğrudan da Mehriban xanımın sayəsində Azərbaycan muğamları, xalq musiqimiz dünyanın möhtəşəm konsert salonlarında sevilərək tanınır və çox böyük alqışlarla qarşılanır." Bəyim xanım, əslində bu adla xitab eləmək bir balaca çətin olur. Amma ki, Azərbaycan xanımlarına 3 dəfə də xanım desək, dəfələrlə də xanım desək, inanın ki, azdır. Sizinlə söhbətdən mən böyük sövq aldım. Çünki yalnız dinlədim və əhatəli, geniş, səlis, gözəl o qədər ifadə etdiniz ki, bütün o vəziyyətləri, xatirələri. Və Xəzər də ümid edirəm ki, əminəm ki, ümid etmirəm, əminəm ki, Xəzər bizim bu meyxoş gündə bizim ruhumuzdan öz ruhuna da rəng qatdı. Siz necə, bax, bugünün bu dəqiqələri, ömrünüzün bax bu səhifəsi Xəzərin qoynunda sizə nəyi əks etdi? Bayaq mən veriliş başlayanda da dedim, mən Bakıda anadan olmuşam. Hər bir şəhərin belə hər bir şəhər dənizin sahilində olmur. Bəli. Bu bizim bir xoşbəxtliyimizdir. Mən Xəzəri çox sevirəm. Dalğalı vəziyyətində də, təlatümlü vəziyyətində də, bugünkü vəziyyətində də, sakit vaxtında da və bu verilişin Xəzərin sahilində keçirilməsi və sizin kimi gözəl bir xanımla, doğrudan da mən bu verilişi çox sevirəm. Hər zaman bu verilişi sevə-sevə izləyirəm. Və Xəzərin sahilində belə bir verilişin deməli, çəkilməsi sanki bir vəhdət tapdı. Çox-çox minnətdaram sizə. Var olasınız. İşlərinizdə uğurlar arzu eləyirəm. Çox təşəkkür eləyirəm ki, siz bugün vaxt ayırıb məni dəvət elədiniz. Siz var olasınız, dəyərli ziyalımız. Hər zaman milli musiqimizin keşiyində duran insanları biz təqdir edirik və baş tacımızdır onlar. Nəinki musiqi sahəsində, istənilən sahədə ölkəmizin, dövlətimizin, dövlətçiliyimizin keşiyində duran bütün insanların hər biri bizim baş tacımızdır. Var olasınız. Çox sağ olun. Əzlərimiz, bəli, sözün, ruhun, təbiətin, incəsənətin, musiqinin, insanlığın, şəxsiyyətin vəhdətində bu gözəl gündə sizinlə bərabər idik. Ümid edirik ki, bizimlə olan bu dəqiqələr, bu anlar sizə xoş sirayət etdi. Görüşmək ümidi ilə Allah amanında.